olsun. Görüşünüze göre. Tamam. Zahmet olmasa Özün hakkında biraz daha dışarıdan izleyicilerimiz de tanısın seni. Şentop Çayı'nın 1998'de verildi. Bak Çayı'nın en ezan kasabasında adam olmuşum. Orta tersilisin, aile tersilisin. Orta tersilisin. Orta tersilisin. Nece oldu ki bu muharebede iştirak ederdin? Teklif çağırdılar mı yoksa gönüllü olarak yazdılar mı? Yıl meselesinde Toğuz görüşlerinde tamam cevabımız şehir olmadan sonra. Ama bizim Afrika dövüşlerinde de olmuş ama. Biraz, Afrika dövüşlerinde de iştirak yani, etmişsin. Biraz isme gelmişti. Yani öyle. Ondan sonra kendimi yazdırdım. İyul hadiselerinden sonra. Evet. Ve vatan muharebesi başlayanda, artık ikinci Karabağ muharebesi başlayanda çağırdılar seni. Evet. İlk olarak hansı istikamette böyle diye dislokasyon olunduz böyle diye orada yerleşme başladı. Biz orada Hadrut. Hadrut istikametinde. Guru koşullarında iştirak edemezsin yoksa evet. Herhangi bir ihtisas. Guru koşullarında. Evet. Ve dövüşün belediyeli ilk günlerinden danışmak isteyelim seninle. Yani o baş veren dövüşler, ameliyatlar hakkında işitmek isteyelim. O canlı dövüşün iştirakçısı zaten. Canlı dövüşün. Ne var ne mesela? Yani ilk dövüşe ne vakit dahil oldunuz belediye? Ayın üstünden girdi. Ya da öyleydi. Oktyabr. Bir yanımda kaldı. Dahil oldunuz. Ve ilk dövüşten başlayandan sonra hansı istikamette ilerlediniz? Hadrut istikametinde. Hadrut istikametinde ilerlediniz. Orada da faaliyetin oldu. Dövüş evet. Faaliyetin oldu. Bak, ehval ühen neceydi askerlerimizin kolektif arasında? Her bir şey yok. Yakşıydı. Evet. Bir çetinliği, bir narahatçılığımız yok idi. Evet. Yaxşıydı. Təminatımız necəydi? Bax, bizim qida təminatımız. Hər bir şey yaxşıydı. Bildiyimiz qədər mülki əhalimiz də, xalqımız da canlıdırdı ki, əskərlərimizin yanına getsin, onlara nəsə bir kömək eləsin. Yəqin ki, sizə bu xəbəri və yaxud onları göndərdikləri gəlib çatdı. Bəli, bəli, çatacaqmış. Və hamımızın ürəyi, içi mən qarışıq cəfədə idi. Biz maksimum çalışırdıq ki, yaxından izləyək bu hadisələri. Bax, yaralanmağın necə baş verdi, bu hadisə necə oldu? Kırmızı Bazar istikametindeydi, Xan kəndi istikametindeydi. En ağır döyüşlerin getdiği yer, bəli. En ağır döyüşlerin getdiği yer, bəli. Düşünmeyelim, mühendisine düş geldim. Minata neydi, yoksa artilleri başka? Artilleri. D30'dan falan. Yaygın. Mermin yanına düştü de, böyle değil. 6 metre, 5 metre metre. Yakın mesafede oldu. Hansı tərəflərindən belə deyək, qolundan yaralanmışam, daha sonra hansı qabırğalarından yaralanmışam və ayağın mən bilmirəm. Ayağım baxsın. İndi özünü necə hiss edirsən? Yaxşıdır, şükürlər, hər şey. İlk yaralananda kimsə nə kömək elədi, oradan çıxmağa, aparmağa belə deyək? Həkim vardı, gizir. Adı yapmadan sıxır, əkildi. Əskərə ulaşım vardı. Ulaşım vardı. Atlar yazdılar onu. Kömək elədilər, gətirdilər səni. Gözbaçanda artıq qospitalda. Necə davranırdılar səninlə qospitalda, həkimlə? Hər bir şey yaxşı. Maksimum sizə nə maraqlanır? Bax, belə bir sual verim də sənə Kərim. Digər müsahibələrimizdə də bu sualı vermişəm. Ümumiyyətlə, qazi olmaq, vətən uğrunda döyüşmək, belə deyir, canlı vermək, can almaq, və düşmənlə göz-gözə birbaşa təmasda müharibədə iştirak eləmək necə bir hissdir, ümumilikdə bir hansı təzahürü doğurur səndə? Bir sözlə, fəxr. Fəxr edirsən. Necə qarşıladılar kəndə gələnlər, tamam, yadıva gəlir? Yaxşı. Yəqin ki, o kadrları qeydə almışsınız, bir qeydə alıblar. Necə gəlmişsiniz? Yəqin ki, qeydə alıblar. Qeydə alıblar. Mülki həyatda nə ilə məşğulsan? Musiqiçisən. Hansı alətdə? Klarnet ifaçısısan. İnşallah yəqin ki, bundan sonra da fəaliyyəti düzələndən sonra davam edə bilərsən. Yox, inanmam da, çəkin, amma istərdim, amma çəkin məsələn. Həkimlər nə deyirlər bu? Tam sağlayacaqsın, kömək edirlər, dövlət tam təminat verir. Xalqımıza müraciətin nədir, nə demək istəyərsən? Allah hamurdanımıza eləsin, inşallah hər şey yaxşı olur. Allah şəhətlərimizi rəqbət eləsin, vətənimizdə şəhər olur, tamısın. Ağlıma gələrdi, 5 ay əvvəl, 6 ay əvvəl ki, belə bir vətən müharibəsi olacaq, 2-ci Qarabağ savaşı olacaq və sən orada iştirak edəcəksin. Ağlıma gəlirdi. İstəyirdik.
Yo, isteydim diyen de şeyi yani istemezdim. Yani. Üreğime dalmıştı. Ama üreğime dalmıştı da maksalardı. Onsuz da olmalıydı. Allah senin kismet eyle. Öyle. Var dövüş yoldaşlarından şehit olan, seninle bir yerde dövüşenlerden mesela şehit olan. Bildiğim kadar mesela bir neferi çıkartmasan dövüş meydanından yaralı, yaralı. Öyle bir hava olur. Yazıla gel. Bir geçer dinleyin çekirsen. Hal hazırda mülki hayata adaptasyon dövrünece geçir. Uzunlaşabilirsen artık. Aynen her şey var. Biz kadrlara bakırdık, bizim əskerlerimiz necə taşın torbağı üstüne yatırdılar. Yağışlı havada, qarlı havada, soyuqda. Çətin idi, hə? O çətinliyi... Çətin de olsa, yani olmalı idi. Şərəfli idi. Vətən yolunda geçmişdi, hər bir şey razı idi. Olmalı idi, hər bir şey. Döyüş texnikalarımızın fəaliyyəti var idi, sənin olduğun istiqamətdə. Təchizatımız necə idi? Hər bir şey yaxşı idi, hər bir şey. Düşmənlə müqayisədə, düşməndə hansı çatışmazlıqlar var idi? Ümumiyyətlə, düşmənlə necə döyüş? Çatışmazlıqlar yox idi. Qırmızı bazar bizim bildiyimiz qədər ən ağır döyüşlərin, ən aktiv, yaxın təmas döyüşləri deyirlər də. Əl və yaxa döyüşlərin getdiyi istiqamət idi. Ən yaxında belə deyə düşmənə nə qədər məsafədə görürsən canlı? Ən yaxını evdə. Ne kadar? Evde. Evde? Haa, tek şey onda görmüşüm. Yaxın mı? Haa, tek daxil oldu sene. Gördüğünüz yerde saniye tekme. Vurduz onu. Gebergiz. Məhvilədiz. Özün, öz nəticin təqribi yadındadır. Məsələn, yaxın təmasda yəqin ki, uzaq təmasda bilirik ki, dəqiq bilmirsən neçə nəfər məhviləmsən. Ama yaxın təmasda bilmiyorum. Təqribən neçə nəfər düşünən əskərini məhviləmsən. Dəqiq bilmirsən. Bir qədər bu yaralar İnsanda bir qədər narahatçılıqlar yaradır, çətinliklər yaradır. Olmalı da, hər yan. Bundan sonra necə düşünürsən, mülki həyatda hansı fəaliyyətlə məşğul olacaqsan? O barədə düşünürsən. Düşündüyün tək şey artıq belə deyək də, qisasımızın alınmasıdır, topanlarımızın geri qayıtmasıdır. Və düşmənə son sözü nədir, sonuncu sualımdır. Əksin, nə oldu başına? Təşəkkür edirik Kərim, səmimi münasibətə görə, səmimi söhbətə görə səni də çox yormayar. Təşəkkürümüzü bildiririk, fəxrimizsiz. Sağ olun. Sağ olun.